Azərbaycan ordusunun mühəndis istehkam bölmələri tərəfindən Laçın şəhəri, Zabux və Sus kəndlərində mühəndis təminatı üzrə tapşırıqlar icra edilir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Həmin ərazilərin mina və partlamamış döyüş sursatlarından təmizlənməsi işləri yüksək peşəkarlıqla icra olunur. Yaşayış məntəqələrində əsas səylər təhlükəsizlik qaydalarına ciddi riayət eləməklə kombinə edilərək kustar üsulla hazırlanan partlayıcıların və tələ minaların aşkar olunaraq zərərsizləşdirilməsinə yönəldilir.